olmasa bir 30%. Heç olmasa artırsa yaxşı olar. Çünki çox azdır uşaq bunları. Uşaqlarına baxmaq üçün belə o faizi də artacaq. Heç olmasa bir maaşla uyğun da olsun. Uşaq pulu mütləq verilməlidir. O məbləğin miqdarı minimum əmək haqqından aşağı olmamalıdır. Yəni 180 manatdan çox olmalıdır. Qəti fikrimdir. Çox olmasa ən azı 200 manat məncə. 150-200 ən azı. Vapşe balaca 3 yaşına qədərə vapşe. Çünki pampers falan, yeməklər. 3 gün çəkmirdi də biz alanda yeməyi. Tez qutarır yeməyəcək. Qiymətlər də qalxıb baxışa. Yəni, qiymətlərə görə, maqazində, aptekdəki qiymətlərə görə nə qədər çox olsa da bir axı. 300 manat ayrılır. Çünki ərzaqların qiyməti qalxırsa, produktun qiyməti qalxırsa, onlar da qalxmalı. Maaşları artırsalar, məsələn, uşaq pula ehtiyac olmaz. Uşaq pulu verilsə yaxşıdır. Həm də ki, verilir uşaq pulu da. İşləyən analara verilir, işləməyən analara verilmir. Məsələn, mən işləmirəmsə, işləyən ana heç olsa maaşı var idi. Məsələn, mən işləmirəmsə, onda o necə olur? Məsələn, necə təmin eləməliyəm, bir də görürsün, məsələn, belə şeylər. Yəni, işləməyən analara da versin, yaxşı olur. Uşaqları, məsəl üçün, körpə uşaqları 3 yaşına kimi istəyərdim ki, 200 manat ən azından olsun. Çünki orada artırıblar, haradasa 80 manat yoxsa nə qədər, o azdır. 200 manat olsa yenə də hə, razılaşarak mümkündür. Yəni, müharibə şəraitində yaşayan bir dövlət üçün 200 manat olsun. Və 3 yaşından sonra da artırılsın. Ondan sonra da daha önce qabaqlar var idi. Məsələn, biz körpə olanda analarımız biz üçün alardır. Var idi uşaq pulları, sürələr olundu nəyə görəsə. Amma istəyərdim. Ta ki 18 yaşına kimi, yetkin yaşa kimi olsun. Mümkün qədər, imkan daxilində. Bilmirəm ki, da belə, amma imkan daxilində olsa daha yaxşı olar. Məncə verilməlidir, mütləq şəkildə verilməlidir. Çünki ailələr, yəni Azərbaycanın ümumiyyətlə yaşayış səviyyəsinin aşağı olması, ümumiyyətlə hər şeyin, maaşın da, pensiyanın da, əmək haqqının da, hər şeyin az olması səbəbidir ki, yəni ən azından uşaqlara uşaq pulu verilməlidir. Mənim övladım yoxdur, ona görə bilmirəm ki, aylıq bu nə qədər lazımdır bir uşağı boya başa çatdırmaq üçün. Amma bu yəqin ki, müzakirə olunmalıdır. Bu qərar qəbul olunmalıdır və bilinməlidir ki, bir uşağa aylıq nə qədər xərc edilir. Yəqin ki, bu ən azı 200 manatdır və ən azı ilə də kifayətlənilməməlidir. Ondan daha artıq bir məbləğ və bütün ailələrə uşaq pulları, hər uşağa görə uşaq pulları verilməlidir. Təbii ki, uşaq pulu verilməlidir. Hər bir uşağın hüququdur. Amma çox təəssüf ki, Azərbaycanda bu öz real halini tapmayıb. Ancaq bunlar ünvanlı sosial yardım adı altında müəyyən ailələrə özü xüsusilə imkanlı ailələrə bunu tətbiq edirlər. Amma hər bir uşağın 0 yaşına tutub, istəyər fəhlə balası, xalxosçu olsun, istəyər nazir balası, dəxli yoxdur. Uşaq uşaqdır. Hər biri uşaq müavinətini almağa elə bilirəm ki, haqlıdır. Əgər bir uşağa verilirsə, digərinə verilirsə, bu uşaqların hüququnun pozulması deməkdir. Mənim nəzərimcə beləncəyidir. Yaxşı olar ki, bəli, 0 yaşından bütövlükdə doğulan uşaqların hər birinə 18 yaşına kimi müavinət verilə, uşaq pulu verilsə, bu daha məqsədə uyğun olar.